Əziz həmvətənlər, bugün dünya azərbaycanlılarının həmrəyliyi günüdür. Mən sizi ürəkdən təbrik edirəm, sizə can sağlığı, xoşbəxtlik arzulayıram. Mən bu günlərdə dünya azərbaycanlılarından və Azərbaycanda yaşayan insanlardan minlərlə məktub alıram. Sadəcə olaraq heyslənirəm ki, bütün bu məktubları oxuya bilmirəm. Nə qədər gözəl sözlər, nə qədər böyük dəstək göstərilir. Bugün Azərbaycan xalqı bu yumruq kimi birləşir. Bu yumruq birliyimizin rəmzidir. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan əskəri! Qarabağ! Qarabağ! Həmişə belə olacaq. Bu birlik əbədi olacaq. Bu birlik bizə gələcəkdə də bütün vəzifələri icra etmək üçün imkan yaradacaq. Bugün biz bir daha bütün dünyaya sübut edirik ki, biz böyük xalqıq, biz məğrur xalqıq, biz yenilməz xalqıq. Biz azərbaycanlıyıq. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!